Hiç müharibədə əlini, qolunu, ayağını itirmiş hərbçilərimiz üçün ən müasir protezlər sifariş eləmişik. Və bu protezlər artıq quraşdırılır və 100-ə dək 2-ci Qarabağ müharibəsinin qazisi artıq ən yüksək keyfiyyətli dünyanın aparıcı firmalarının istehsalı olan protezlərlə təmin olunur və bu protezlər onları normal həyata qaytarır. İndi bu protezlərlə insan normal yaşaya bilər, gəzə bilər, qaça bilər, futbol oynaya bilər.